Damla Nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 92, sual 2. Bu sualımız şifrələr bölməsinə aiddir. Bizə 2 sütun təqdim olunmuşdur. 1-ci sütunumuzda hərflər, 2-ci sütunumuzda ədədlər verilmişdir. Biz hərfləri və ədədləri qarşılaşdırmalı, daha sonra bizdən tələb olunan sual sözünün qarşılığı olan 4 ədədi müəyyən etməliyik. 1-ci sütunumuza nəzər salaq. Burada 2 ədəd S hərfi verilmişdir. Ədədlər olan sütunumuza baxsaq, görərik ki, burada da 1-ci sütunda 2 ədəd 7 rəqəmi verilmişdir. Həm hərflərdən, həm də ədədlərdən 2 ədəd olduğu üçün S hərfinin qarşılığı 7 ədədidir. Qeyd edirik. Deməli, 1-ci ədədimiz 7-dir. 2-ci sütunumuza baxırıq. 2-ci sütunumuzda 4 müxtəlif hərf verildiyi üçün bunu müəyyən etmək bizə çətinlik yarada bilər. Ona görə də 2-ci sütunu ötürürük və 3-cü sütuna baxırıq. 3-cü sütunda 2 ədəd A hərfi verilmişdir və digər tərəfdə də 3-cü sütuna baxsaq görərik ki, burada 2 ədəd 5 var. Deməli, A hərfinin qarşılığı 5 rəqəmidir. Bunu qeyd edirik. Və bizim 2 məhcul hərfimiz qaldı, U və L hərfləri. İndi isə bunları müəyyən edək. Biz görürük ki, U hərfini müəyyən etmək üçün biz 1-ci və 2-ci sütuna baxmalıyıq. 1-ci sütunda U hərfi var, 2-ci sütunda U hərfi var. Amma başqa bir heç bir yerdə U hərfinə rast gəlmirik. Deməli, belə bir ədəd tapmalıyıq. Görürük ki, ədədlər olan sütunda 1-ci sütunda 2 ədədi var, 2-ci sütunda 2 ədədi var və başqa heç bir yerdə 2 ədədinə rast gəlmirik. Deməli, U hərfinin qarşılığı 2 ədədidir. İndi isə L hərfinin qarşılığını müəyyən edək. Bunun üçün biz 3-cü sütuna və 4-cü sütuna nəzər salmalıyıq. Elə bir ədəd olmalıdır ki, o yalnız 3-cü və 4-cü sütunda olsun. İndi isə ədədlərimiz olan sütuna baxırıq. Görürük ki, 9 ədədindən həm 3-cü sütunda var, həm də 4-cü sütunda var və başqa heç bir sütunda 9 ədədinə rast gəlmirik. Deməli, L hərfinin qarşılığı da 9 ədədidir. Bizim ədədimiz, yəni sual sözünün qarşılığı 7259 ədədidir. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.